Azərbaycanda Avro 5 ekoloji standartı ilə istehsal edilən yanacağın bərk məişət tullantılarının idarə olunması, ferrosilisium istehsalı sahəsinə verilən elektrik enerjisi üzrə xidmətlərin və bir sıra dərman vasitələrinin qiymətləri tənzimlənib. Bu barədə Tarif Şurası məlumat yayıb bildirilib ki, aidiyyatı beynəlxalq qurumlar və ictimaiyyət tərəfindən ekoloji mühitin qorunması, nəqliyyat emissiyalarının azaldılması və daha təmiz nəqliyyat növlərinin təşviqi ilə bağlı çağırışlar artır. Azərbaycanda yanacağın keyfiyyətinin yüksək standartlara çatdırılması, ekoloji mühitin yaxşılaşdırılması məqsədi ilə neft emalı sənayesində yenidən qurma və modernləşdirmə işləri həyata keçirilir. Bu sahəyə investisiya xərcləri artır. Ölkəmizdə Avro 5 standartına tam uyğun olaraq istehsal olunan dizel yanacağının və AI-92 benzininin maya dəyərinin yüksəlməsi bu məhsulların satış qiymətlərinin artırılmasını zəruri edir. Bununla bağlı Dövlət Neft Şirkətinin müraciəti əsasında Tarif Şurasının 29 iyun 2024-cü il tarixində keçirilən növbəti iclasında AI-92 markalı avtomobil benzininin və dizel yanacağının qiyməti tənzimlənib. AI-92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 10 qəpik artırılaraq 1 manat 10 qəpik, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 20 qəpik artırılaraq 1 manat müəyyən edilib. Dizel yanacağından istifadənin daha yüksək ekoloji zərərini nəzərə alaraq daha çox benzin istehlakına keçirilməsi məqsədi ilə benzinlə dizel arasındakı qiymət fərqi azaldılıb. Qiymət dəyişikliyi enerji təhlükəsizliyinin dayanıqlılığını təmin etməklə yanaşı, yanacağa qənaət edən hibrid, elektrik və sıxılmış təbii qaz mühərrikli avtomobillərə keçidi sürətləndirəcək. Statistikaya əsasən, son illərdə Azərbaycana avtomobil idxalında elektrik mühərrikli avtomobillərin sayı artır. Yanacağın keyfiyyətinin yüksəldilməsi öz növbəsində nəqliyyat vasitələrinin təmirinə çəkilən xərclərin azaldılaraq istismar müddətini uzadacaq. Yumşaq tarif keçidinə baxmayaraq, psixoloji amil səbəbindən tarif tənzimlənməsindən sui-istifadəyə, əsassız qiymət artımına yol verilməməsi üçün ciddi nəzarət tədbirləri həyata keçiriləcəkdir. Tarif dəyişikliyindən sonra da AI-92 markalı avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətləri əksər ölkələrdə müqayisədə yüksək deyil. Əksər ölkələrdə artıq AI-92 markalı benzin istehsal olunmur və satılmır. Dizelin daha yüksək ekoloji zərərinə görə istehlakının azaldılması məqsədi ilə qiyməti bağlaşdırılır. Dünya səviyyəsində böyük istehsalçılar premium markalı elektrik və hibrid mühərrikli avtomobillərin istehsalına keçidi sürətlə davam edir. Avropa İttifaqında benzin və ya dizel mühərrikli yeni avtomobillərin istehsalı və qeydiyyatının dayandırılması istiqamətində tədbirlər həyata keçirilir. Dayanıqlı inkişafı hədəf götürmüş Azərbaycanda nəqliyyatın strukturu bu istiqamətə uyğunlaşdırılır. İclasda bərk məişət tullantılarının idarə edilməsi üzrə tariflərə də baxılıb. Bərk məişət tullantılarının idarə edilməsi sisteminin yenidən qurulması, ətraf mühitin mühafizəsi və ekoloji tarazlığın qorunması ölkədə kommunal xidmətlərin yaxşılaşdırılması istiqamətində mühim əhəmiyyət kəsb edir. Ölkəmizdə bərk məişət tullantılarının yığılması, daşınması və zərərsizləşdirilməsi sahəsinə dövlət büdcəsindən subsidiyalar ayrılır. Çünki bu sahə üzrə ödənişlər xidmətlə bağlı xərcləri qarşılamır. Həmçinin tariflərin aşağı səviyyədə olması bu sahəyə özəl sektorun marağını azaldır. Bununla əlaqədar olaraq daha yüksək keyfiyyətli xidmətlərin göstərilməsi üçün bərk məişət tullantılarının yığılması, daşınması və zərərsizləşdirilməsi xidmətləri üzrə texniki təchizat və zərərsizləşdirmə xidmətinin səviyyəsi nəzərə alınmaqla yeni tariflər aşağıdakı kimi təsdiq edilib. Bərk məişət tullantılarının yığılması və daşınması xidməti üzrə Bakı şəhərində əhali qrupu üzrə 1 nəfərə görə aylıq 1 manat, qeyri əhali qrupu üzrə 1 kub metr üçün 15 manat və ya 1 ton üçün 68 manat 30 qəpik, bərk məişət tullantılarının zərərsizləşdirilməsi üçün təhvil verən qurum və ya şirkətlər üçün 1 kub metr üçün 3 manat 60 qəpik və ya 1 ton üçün 16 manat 40 qəpik, digər regionlar üzrə əhali üzrə 1 nəfərə görə aylıq 70 qəpik, qeyri əhali üzrə qrupu üzrə 1 kub metr üçün 12 manat və ya 1 ton üçün 54 manat 60 qəpik, bərk məişət tullantılarının zərərsizləşdirilməsi üçün təhvil verən qurum və ya şirkətlər üçün 1 kub metr üçün 2 manat 50 qəpik və ya 1 ton üçün 11 manat 50 qəpik. Hazırda bərk məişət tullantılarının yığılması, daşınması və zərərsizləşdirilməsi zənciri üzrə xidmətin maya dəyəri ƏDV ilə birlikdə kub metrlə 25 manat, tonla isə 114 manat təşkil edir. İndiyə dək son tarif tənzimlənməsindən ötən 13 il ərzində tullantıların yığılması, daşınması üçün nəqliyyat vasitələri yenilənmiş, şəhər və qəsəbələrdə tullantıların saxlanılması və çeşidlənməsi məqsədi ilə konteynerlər yerləşdirilmişdi. Qeyd edək ki, əhali istehlakçı qrupu tarifləri Rusiyada 1 kub metr üçün 9 manat, Qazaxıstanda 1 nəfərə görə aylıq 2 manat, Gürcüstanda 1 nəfərə görə aylıq 1 manat 60 qəpik, Belarusda 1 kub metr üçün 7-8 manat 30 qəpik təşkil edir. Qeyri əhali
istehlakçı qrupu tarifləri isə Rusiyada 1 kub metr üçün 16-20 manat, Qazaxıstanda 1 kub metr üçün 7 manat, Gürcüstanda 1 kub metr üçün 9 manat 50 qəpik, Belarusda 1 kub metr üçün 8 manat 40 qəpik, 16 manat 60 qəpik arasında dəyişir. Yeni tarif tənzimləməsi dayanıqlı və keyfiyyətli xidmət göstərməsinə öz töhfəsini verəcək. Dövlət büdcəsindən asılılığı azaldacaq, abonentlərin uçotunun və xidmət haqlarının yığımının təşkilini stimullaşdıracaq və özəl sektorun bu sahəyə marağını təşviq edəcək. İclasda idxaldan asılılığın aradan qaldırılması, rəqabət qabiliyyətli məhsulların ixracının stimullaşdırılması üzrə dövlətin iqtisadi siyasəti nəzərə alınaraq, ferrosilisium istehsalı sahəsinə verilən elektrik enerjisinin tarifi tənzimlənib. Aluminium sahəsində olduğu kimi bu sahəyə də gecə və gündüz tarifi tətbiq ediləcək. Həmçinin iclasda yeni dövlət qeydiyyatına alınan 115 dərman vasitəsinin qiymətinin yuxarı həddi təsdiq edilib və etibarlı təchizatın təmin olunması məqsədi ilə 62 dərman vasitəsinin qiymətinin yuxarı həddində Nazirlər Kabinetinin 2015-ci il 3 iyun tarixli 209 nömrəli qərarı ilə təsdiq olunmuş qaydalara və Tarif Şurasının 2015-ci il 21 yıl tarixli qərarı ilə təsdiq edilmiş təlimata uyğun olaraq dəyişikliklər aparılmışdır. Ticarət adı farmasevtik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırması, miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla qiymətlərinin yuxarı həddi təsdiq edilmiş dərman vasitələrinin tam siyasi Tarif Şurasının rəsmi internet saytının dərman vasitələri bölməsində yerləşdirilib. Qərarlar 1 iyul 2024-cü il tarixindən qüvvəyə minəcək. Qərarlarla Tarif Şurasının rəsmi saytının Şuranın qərarları bölməsindən tanış olmaq olar.